Fransanın Provence Universitetinin alimleri koronavirusun hansı temperaturda tam məhv olduğunu açıqlayıblar. Telegraf.com xəbər verir ki, bu barədə hesabat bioarxiv resursunda dərc olunub. Hesabata görə, taclı virus 92 dərəcə istilikdə 15 dəqiqə ərzində tam zərərsizləşir. Müsbət 60 dərəcə 1 saat ərzində isə virusun bəzi ştampları özünü çoxaltma qabiliyyətini saxlayır. İndiyə qədər əksər laboratoriyaların protokol qaydasında virusun məhv olması üçün standart 60 dərəcə istilik və 1 saat müddət göstərilirdi.